Fake profiliniz yoxdur Tunç Əlixan. Ara sıra müdaxilələr eləyir. O mənim millətim deyil. Ən çox bu sahəyə yaraşdırırlar bu 200 dili. Mən sənə deyim. Mənə sponsor tapılmadı. Mən çox savaş verdim. 34 yaşım var. Sən TikTok'un yetişdirdiyi nəsil deyilsən. 70 yaşımda toylarda oxuyacağım. Simply the best tam bam. Sən məncə qarşında heç vaxt dəyərsiz adam oturmayacaq. Tünzalə xanım, xoş gördük. Xoş gördük Türkan. Səni belə üz-üzə görmək başqa bir ləzzətdir. Mənə də. Həmişə xoşdur sizinlə görüşmək. Çünki sən hər zaman sanki daha çox backstage-də olmağı tərcih etmişsən. Həyatın o pozisiyasını seçmişsən. Amma mən səni hər zaman ekrana yaraşdırmışam. Bugün bax o təsəvvürümü burada canlı görürəm. Bir sənətkarda, bir zövqlü xanımdan bunu eşitmək doğrudan da xoşdur. Çox sağ ol, əzim. Uğurlar sənə bu işdə. Təşəkkür edirəm, minnətdaram. Çərçivədən kənarıq. İstəyirəm, elə birinci o sualdan başlayam. Çərçivədən kənar bir xanıma bənziyirsiniz. Bu çətindirmi, asandırmı? Və yaxud da o çərçivələri tez-tez mi aşırsınız? Mən bəlli bir yaşımda belə bir şey başa düşdüm ki, çərçivələr, dəyərlər üzərindən qurulan çərçivələr var. Stereotiplərdən formalaşan çərçivələr var. Onlar başqa-başqa şeylərdir. Var sənin həyatıva dəyər qatır. O çərçivənin içində yaşamaq sənə huzur verir. Səni şəxs kimi inkişaf etdirir. Sənin mənəvi tərəfi və sağlamlığına, psixologiyana bir şəxs olaraq çox böyük faydası var. O dəyərlərin içində qorunmaq, yaşamaq. Bu bir məsələnin bir tərəfi. Biri də var stereotiplər, hansı ki sənin mövqe deməyində, söz söyləməndə, daha rahat yaşamana əksinə mane olur, sıxır. Çünki kimlərinsə sən qanunundan yaşamalısan, cəmiyyətin əsrlərlə haqlı və haqsız, belə deyək, qurulmuş qanunları var. Ailə stereotipləri var, cəmiyyət stereotipləri var. Onun içində qınaqdan tut, özünlə məşğul olmaq yox, onun bunun həyatına baxmaq var. Ümumiyyətlə, yəni bizə mane olan, belə deyək, xalq olaraq, mentalitet olaraq, mən hesab edirəm ki, bizə mane olan və əksinə bizə yaraşan, bizim həyatımıza gözəllik qatan çərçivələr var. Mən hansını seçirəm? Təbii ki, dəyəri. Və əlbəttə ki, o deyir, sən deyir, ölü balıq mı, yoxsa diri balıq mı olmaq istəyirsən? Mən diri balıq olmaq istəmişəm. Çünki o deyir, o çay axır, bütün hər şey kütləni özünlə aparır. Amma diri balıq əksinə gedir. Əksinə. Mən kütləvi fikirlərin, stereotiplərin uşaqlıqdan xatırlayıram ki, həmişə sinifdə, məktəbdə, cəmiyyətdə bəlli bir şeylərin baş verdiyində, mədəniyyətimizdə, incəsənətimizdə mövqeyim fərqli olub. Hamının sevdiyini saygı duymuşam, maraq göstərmişəm ki, orada nə var ki, hamı orada o mövzuya, o rəngə, o bir şeyə maraq göstərir. Amma ora yaxınlaşanda o zaman başa düşmüşəm ki, bu mənlik deyə mənlik deyil. Hər zaman kütləvi fikirlə çox da uymamışam da bu fikirlərə. O barədə mən tərs üzən balıqlara bənziyirəm və məhz bu xarakterimə görə də sən dediyin bəzi mənə mane olan çərçivələri sındırmışam. Düz eləmişsiniz. Stereotiplər sındırmışam. Kütlədən danışdınız, elə o sualı tezləşdirdim. Sosial mediada bu kütlə axını var. Bir qisim çox savadlıdır, bir qisim çox savadsızdır. Bilməyərəkdən yazılan şərhlər, atılan böhtanlar, ümumiyyətlə necə mübarizə aparırsınız sosial media ilə? Bu biraz, biz sənə nəyə oxşuyur, mən hər zaman interneti bir böyük bir küçəyə bənzədirəm. Bu küçədən maşınlar da gedir, yolda ayaqla gedənlər var və evlər var, balkonlar var, müxtəlif səsküy var. Küçə səsküylü bir prosesdir, düzdür. Biz, belə deyək, sakit yoldan keçdiyimiz zaman kiminsə bizi ilə işi yoxdur, bizim də kiminsədən işi yoxdur. Amma birdən bizim dayanırıq və səs eşidirik. Kimsə qışqırır balkondan, ya nədirsə, ya bir iraq olsun, bir hadisə baş verir. O zaman bütün küçənin diqqəti orada olur, istər-istəməz. Demək ki, internet özünə diqqət göstərmək istəyən
belə deyək, başqa cürə özünü ifadə edə bilməyən, həyatda mənə elə gəlir ki, özünü tapa bilməyən, bir şeylərdən yarımçıq qalan, özünün üzərində yox, başqa bir şeylərin üzərindən özünü göstərmək istəyir. Yəni, şəxs olaraq özü yoxdur, amma baxırsan ki, bir fake bir profildir. Bəli. Və bir şərh yazır. Təbii ki, mən bunların çoxuna fikir vermirəm. Və amma bəzən hətta, bu təhqirə qədər çevrilir. Bəli, bəli. Amma mən buradan bir çox önəmli bir fikir söyləmək istəyirəm ki, bizə baxan izləyicilərimiz düşünürəm ki, elə bu fikirdədir. Bu fake profillər və bu çox belə nalayıq, təhqirə qaçan, hətta bəddualara qədər görürük. Bu kommentləri yazan heç bir xalqdan biri ola bilməz. O xalq deyil. O, bəzən o öz aramızda insanlar deyirik, bu bəzən adına cəmaat deyirik, bu insanlar deyirik. Mənə görə o mənim millətim deyil. Hmm. Yəni, mən onu öz xalqıma, mənim xalqım, biz nümayəndəsi olduğum, evladı olduğum xalqımız mənim üçün o qədər zirvədədir ki, tayı bərabəri yoxdur. Bir, dəyərlərinin tayı bərabəri yoxdur. İki, mən Azərbaycan mədəniyyətinin incəsənətinin təmsilçisiyəm. Mənim üçün o böyük xəzinədir və açırsan interneti və görürsən ki, bir sənətin altında, bir gözəl bir performansın altında çox dəxilsiz, əlaqəsi olmayan və yazdığını sanki, belə anlamayan. Bəli, bu nə məqsəddir? Mən məqsədi başa düşə bilmərəm. Çünki belə deyildi, özüm vaxtımı ayırmıram ona. Fikirlərimi ona, enerjimi ora verib özümü qıcıqlandırmaq istəmirəm. Heç kimə cavab yazmırsız, hə? Yox, qətiyyən. Amma bir reallıqdan biz qaça bilmərik ki, hamımız insanıq. Hamımız sinirlərimiz var, hamımız üzülə bilərik, səbrimiz daşa bilər. Mən bilirsən nəyə üzülürəm? Bu, mən ölkəmdə baş verir. Bu, mənim cəmiyyətimdə baş verir. Çünki şou biznesdə dartılası, dartılışlası, danışılası əlbəttə ki, həmişə mövzu var. Amma qoy kritika olsun, qoy sağlam tənqid olsun. Mən, məsəl üçün, kimlərin tənqidini qəbul edərəm, profesional insanım. Mən həmişə bunu demişəm. Hmm. Keçən il haqqımda dayanmırdılar. Deyirdim ki, aha, bugün nəsə kimsə məndən yazmayıb, kimsə həyatı boş keçib. Hətta özümə belə bir prikol zarafat da fikirləşmişdim. Öz-özümə dedim ki, Tünzalə, sən tanınmışsansa, bu sənin bəlli bir aqibətindir. Necə dayanmışsan bugünə kimi, dayan, bu da keçəcək. Özümə hər gün bunu dedim, bu da keçəcək, boş ver. Boş verməsən, Türkan, bu mücadilə başqa cürə, bu savaş o yazdı, mən cavab verdim deyil. Layiq olana qapımı açaram, sözümü deyərəm, mövqeyimi deyərəm, könlümü açalam, təşəkkür edərəm və yaxud profesional insansa, mən həmişə demişəm, gəlin qarşı-qarşıya oturaq, müzakirə edək. Müzakirə edək mənim konsertlərimi. Albomlarımı, performanslarımı, kliplərimi, obrazlarımı. Çünki bütün ətrafım bilir və məni yaxından, uzaqdan bilən, tanıyan. Hərdən məhdər qalıram. Bəzi, hə, o belədir, belədir. Deyirəm, ay Allah, bu görəsən hər hansı bir formada, necə insanda. Onun qadın kişi olmağı başa düşülmür. Yəni, profilinə girirsən, başa düşmürsən, bu xanımdır, başa düşmürsən, bu bəydir, bunun məşğuliyyəti nədir. Başa düşürsən ki, bu feykdir də. Amma bu feykin arxasında hansısa bir yarımçıq bir kimsə var. Yarımçıqdır. Bəli, travmalı. Hə, travmalı. Nə deyək, Allah ona şəfa versin. Yoxsən, mən heç xatırlamıram ki, girib kiminsə səhifəsində içimin pisliyini, kinimi, küdurətimi ora töküm. Axı, biz elə tərbiyə almamışıq. Baxma. Normal insan, sən mən nə düşünərik, bəyəndiyimizə reaksiya verərik. Bəli. Bir ürək atıram, bir alov atıram ki, çox gözəlsiz. Sizə də, yəni, maksimum ona ürək atıram. Məsəl üçün, mən Türkanı gördüm. Türkan hansı bir şəhərə gedib, oradan bir emosiyasını paylaşır. Məni həmin an etkilədiyi zaman tez əlbəttə ki, reaksiyamı verərəm. Yox, bütün mənim ətrafım bilir ki, mənim telefonumda nə mənim istədiyim profillər, nə mənim sevmədiyim, heç kim mənə video... Fake profiliniz yoxdur, Tünzəli xan. Yox, ciddi deyirəm. Hərdən deyirəm, gərək olsun, görün bir adam dünyada nə baş verir. Adam baxsın belə kiminsə statusuna. İnanırsan yoxdur, ağlıma gəlmir elə şeylər. Bəlkə də bu show business üçün deyirlər ki, Tünzəli, sən slişqam düzsən, belə şeylər eləmək olmaz. Bab, elə bununla davam eləyək. Niyə deyirlər ki, show biznesdə 200-lü insanlardır? Ən
çox bu sahəyə yaraşdırırlar bu 200 dili? Mən sənə deyim, çünki Hollywoodun təməli belə qoyulub. O Amerikadan gələndir. Mən zarafat da etsək, bu bir geri çəkdi. Mən Hollywood haqqında mən onu bilmirdim. Dokumental filmlər. Ümumiyyətlə Marilyn Monroe həyatına baxın. Baxmışam. Orada çox reallıqlar var. Orada çox yəni aydın olacaq məsələlər var ki, Hollywood nə üstə qurulub. Yəni bu gün belə, məsəl üçün Jail, o gün mən bir Prime Video platformasından onun son dokumental filminə baxıram. Bu adam deyir ki, yəni biz kənardan baxırıq ki, qadını 50 ölkə tanıyır. Tutalım ki də dünyaya turnara çıxır. Bütün dünyanın tanıdığı bir qadın oturur şikayət eləyir ki, mənə sponsor tapılmadı, mənim filmimə investor tapılmadı, öz son dokumental filmini özü çəkib. Özü çəkəndən sonra platformalar başlayıb almağa, amma ilk dəfə prodüseri bu layihəni aparanda Netflix, Prime Video deyib ki, biz bilmirik, biz əmin deyilik. Amma bu inadına bu işi görüb. Yəni, oradan belə bu yana bugünə kimi şikayətlər var və o da oturur, bəzən duyğulanır, bəzən kövrəlir ki, məni qəbul edənə qədər mən çox savaş verdim. Mən onların dediyi kimi olmaq istəmirəm. Ha, demək ki, show biznesdə qəribə bir, dəxilsiz bir qaydalar var ki, Tünzalə Ağayeva da onlara heç vaxt qəbul etməyəcək. Mən indi bu tərəflərə belə deyək də, necə deyim, biraz o qaydalar deyib insanların fikirlərini başqa yerə aparmaq istəmirəm, amma hər sferanın görünən və görünməz qaydaları var. Mən görünməz qaydalardan biraz toxundum onlara. Mən məmnunam həyatımdan, Türkan. Çox şükür. Çox şükür, doğrudan. Yəni, 24 ildə mən xatırlamıram ki, çıxım deyim ki, səbrim tükənib, amma deyə bilərdim. Elə hallarım olub, çıxıb deyə bilərdim ki, mən bir dəfə Will Smith, bir dəfə Ariana Grande-də, bir dəfə Selena Gomez-də Grammy-ni aldıqları vaxtı, Gaga-nın Grammy aldığı vaxtı, elə həmin Jail-in Grammy alıb ağladıqlarının yəni kadrlarını görmüşəm, sevinib Grammy əllərində olduğu üçün ağlamırlar. Yəni, mən burada olmaya bilərdim, mən çox sınmışdım, amma dayandım. Bunun bir etirafını eləyib ağlayır bu adam əlində o bütün musiqiçilərin arzu etdiyi o mükafat. Çünki Amerikanın özündə də Grammy bir xəyaldır, bəli, bir arzudur. Bir xəyaldır. Mənə deyirlər ki, nəyə investisiya eləyərsən, deyirəm ki, kaş Allah o yolu mənə açıq eləsin. Bütün sənət dostlarımı arzulayıram ki, gedək o Grammy-ni alaq da. Mən ona investisiya eləyərəm özüm. Mən fikir vermişəm ki, xüsusilə qadınlarda uğurlu, bacarıqlı, zəhmət verən qadınların həyat hekayəsini, onların o həyatının qapısını açıb daxilinə girərkən orada çox çətinlik, çox ağır bir yol var. Savaş görürsən. Hə, savaş var. O qadın həmişə savaşır. Özünü sübut etmək üçün, öz-özünün üçün o bilir, o kimdir. Biz hər birimiz özümüzü tanıyırıq. Biz özümüzdən nə istədiyimizi bilirik. Biz özümüzü cəmiyyətə tanıtmaq mücadiləsi veririk. Bəzən susuruq, bəzən susmaq lazım deyil. Məsəl üçün, bizim, sənin, mənim və bizdən böyük nəsilləri başqa cürə tərbiyə ediblər. Çox dəyərli cəmiyyətimizin, dəyərli bir ziyalısı mənə son günlər qəşəng bir söz dedi. Dedi, Nüzalə, artıq susmaq zamanı deyil, susmaq olmaz. Əksinə, susanda xüsusilə dedi sənin sahəndə. Sus, layiqli olmayan yerlərdə boş ver. Təbii ki, sən orada mövqeyin, sənin orada söyləmən bir şərəf olar. Layiqli yerlərdə, dəyərli yerlərdə təbii ki, mən də həvəskarayam. Gəlmişəm gözəl verilişə və burdan istifadə edib, bəlkə də cəmiyyətə demədiyim bir sözü, susub keçdiyim bir sözü və yaxud lazımı bildiyim bir mesajı təbii ki, sənin yanında burdan sevə-sevə bunu söyləyərəm. Mən bir şeyləri özümdə çözdüm. Başa düşdüm ki, ən böyük savaşacağım insan elə özüməm, əslində. Nədədir məsələ? Özümlə düşman olduğum zaman, baxın, burada çox önəmli nöqtə var, psixoloji bir andı. Qadın öz-özünü qəbul edə bilmirsə, onun həyatı huzurlu olmayacaq. Heç kim onu qəbul etməz. Hə, o həyatı huzurlu olmayacaq. O, hər şeydən narahat, narazı yaşayacaq. Gəlin, bunu dayandıraq. Bax, buradan əziz bacılarımıza, gözəl xanımlarımıza nə isə özünüzdə bir eybəcərlik axtarmayın. Fikirləşməyin ki, bax, məsəl üçün, yanındakı hansısa kimisə bəlkə də ağlında tutur ki, filan qadın tanıdığıdır, bəlkə də rəfiqəsidir, bəlkə də uzaqdan bir seyr etdiyi bir qadındır. Onu özünə nümunə götürək. Gözəl qadın nümunələri var ki, tariximizdə yaşayan, bugünümüzdə yaşayan, onlar bizə motivasiya verir. Amma birinci növbədə sənin motivasiyan elə sən özünsən.
Yəni özünü güzgəmi baxanda deyim, yatanda mı deyim, yaşayanda mı deyim? Yəni həyatın boyu özün özünü qəbul etdiyin zaman bax orada çox böyük bir savaşın bitdiyi andır. Başlayır huzur, başlayır özünə əminlik, başlayır qəlbin rahatlığı. Özündən əl çək. Bu o demək deyir ki, özünün başını burax, xeyr. Rahat bırak özünü. Rahat bırak, bəli. El çek yok, rahat bırak. Bak bu düzgün ifade oldu. Mən o kadınlardanam ki, özümü bir vaxt var idi, mesela çünkü gösterdiler. Flan ildə flan konsertimi oxumuşam, bildim. Oy, bu nədir? Yox, orada bir dənə zeton eləmiş. Oy, orada gitarist beş. Oy, orada işıq. Ay, balam, sakit ol da. Bu o devrin. Yaşandı, bitti. O anın, o deyqanın, o konsertin sənin olduğun reallığıydı. Sən o zaman qayıd ora, qayıda bilmir ya. Bəli. Heç nəyi düzəldə bilməyəcəksən. Bacarırsansa bugünün maksimumunu yaşa. Bu da mənim buradan mesajım oldu. Və mən onu bacardım Türkan. Demirəm, mən həmişə efirlərdə deyirəm ki, baxın, özünü dəyər vermək və bəyənmək fərqli şeylərdir. Mən özüm oturub deyirəm, wow, what a woman demirəm də. Deyirəm ki, bəli, bu qadın özünə güvənir. Bu kadın gözəldir. Bugün benim metabolizmamın yaşı, yani əsl yaşım 34 yaşım var. Ne güzel, benden de gençsiz görürsünüz. Estağfurullah. Ama təvəllüdümle bağlayanda, 1976 təvəllüdünü sayanda, bugün gəlirəm düz 48 yaşıma. Heç demeyin. Yani ben bugün səhər düşündüm ki, görən Tüncala Qayva neçə yaşı var. Mənim ağlıma 40 geldi. Həmkarım da dedi ki, oxşuyur, 40'a da hiç bənzəmir daha gençdi ama biz çoxdan görürük ya onu. Türkan, əksinə bak deyirsən ki, hiç 48, çox sağ ol ki, sən mənə gənc görürsən. Buna mən əminəm və bunun üzərində də çalışıram. Eyni zamanda da fikir verir, mən necə kontrast, ya tərəziyə baxır, bir tərəfim gəncliyin üzərində çalışır, bir tərəfim də çox rahat deyir ki, 48 yaşım var, yəni bunu gizlətmirəm, əksinə hesab eləyirəm ki, demək lazımdır. Çünki ha gizlətdim, bağladım, bağlı yerə attım, qaranlığa attım, kimsə görmədi, mənə nə fayda, heç nə dəyişmir. Əksinə mənə elə gəlir ki, böyük bir motivasiya olur qadına. Var belə amma həmkarlarınız gizlədirlər yaxşını filan. Hə, o bir sən niyə öz-özündən əmin ol, özünü sevməlidir, özünü qəbul etməlidir. Əslində biz o adamları da sevirik ya, şəxsən mənim üçün yaxşı gizlədənlər. Yox, sən sevirsən özü-özündən. Mən fəxr eləyirəm ki, məsələn, elə sənətkarım var. Bəli, bəli. Mən məsəl üçün istəyirəm ki, 60-ımda da belə qalım. 70-imdə də bilmirəm 70. Qocalmaqdan da qorxmursunuz dediniz. Nə deyirəm, bilmirəm 70 yaşımda toylarda oxuyacağam. Necə olacaq? Ümumiyyətlə yaşlıcad olaram ya. Yaxşı indi belə biraz qəribə çıxır, ama maraqlıdır da mən özünüzü bu 70 yaşını necə bütün zəli olaraq Tina Turner. Simply the best. Dam, bam, bam. Bizim Azərbaycan estradasında misli görünməmiş qalmaqallar, iyrənçliyə qədər gələn söhbətlər, hər şey olub, ifrat dərəcədə olub. Hər adam özünü qoruya bilməyib, hər adam sinirinə hakim olub. Amma siz küsülü olduğunuz həmkarlarla belə onu çıxartmamışsınız. Biz onu sonradan bilmişik ki, sən demə flankəslə flankəs danışmırmış. Amma indi bir mahnı üstündə, bir hətta kişi üstündə deyəcəm, biaburçılıq eləyən sənətçilər var ki, biz əslində bilirik o nəyin davasıdır. Başa düşdüm. Türkan, sən necə qorudunuz özünüzü? Sən TikTok'un yetişdirdiyi nəsil deyilsən, ona görə sən başa düşməyəcəksən. Bugün internet doğrudan da o ifratları ortaya çıxardı. Əslində bəlkə də həmişə elə olub. Sosial şəbəkə göstərməyib. Görünməyib, sosial şəbəkə bu qədər olmayıb, internet olmayıb. Ya belə deyək də, ümumi götürəndə internetin olmadığı devirlər var. İnternetin olmadığı devirlər. Harda ki, bəlkə də bir eyib bir evin içində qalırdı. Bir cəmiyyətin gizli bir yerində qalırdı. Çünki efirə kim çıxırdı? Ziyalılar. Efirə kim çıxırdı? Savadlı insanlar. Efirə çıxırdı əsl sənətin əsl nümayəndəsi. Axı efir özünü, yəni efir dediyim artıq YouTube da mənim üçün bir efirdir. Amma mən sizi son zamanlar televiziyada görmürəm az sözünüzdə. Çox azaltmışsınız, hə? Mən ümumiyyətlə son zaman bir sən neçə yaşı var? Bir 10 ildir düzəlməyəm. Deyirəm də, bir 10 ildir sizi. Son zaman çox bayağı uzun zamandır.
Yəni, yorur məni. Məni efirlərə tez-tez getmək. Mən efir dostlarıma, illərlə, yəni mənim gözümün qabağında bir efir nəsli böyüyüb. Televiziyacılar, aparıcılar, işıqçılar, operatorlar, prodüserlar. O qədər hamısı mənə doğmalaşıb. Hamısından çox gözəl münasibətlərimiz var. Efirin özünün dəyərini biraz itirmişik. Biraz da yox, biraz yumşaq danışıram. Bəli, ciddi məncə şəkildə. Yəni, əgər reytinglər könül oxşayan söhbətlərdə deyil, qışqırmaq, bağırmaqda və aşağı səviyyədə üstündə qurulursa, mənim orada nə işim var, Türkan? Mənim... Amma deyirlər ki, yaxşı verilişə də tamaşaçı baxmır. Mən üzülürəm televiziyanın reyting anlayışına. Bəs onu da verən biz deyilik mi, Tümzalı? Bəli, bəli. Yəni, kimsə zövqlər də körlanır. Kənardan bizə bunu öyrətməyiblər. Özümüz-özümüz o vəziyyətə qoymuşuq. Aparıcı-aparıcı kimi, qonaq-qonaq kimi, prodüser-prodüser kimi, efirin rəhbəri-rəhbər kimi dəyərdən, o dəyərləri qorumasa, bayaq çərçivədən danışdıq. Mənim üçün televiziya ciddi bir çərçivədir də, ekran da bir çərçivədir. Bəli. Oradan biz nə alırıq? Biz o çərçivəni sən soruşursan, sındırıb, televiziya çoxdan sındırıb onu. Mənim məsəl üçün səninlə bu saat danışmağım bir səmimiyyətdir. Bəli. Çünki bizim şahidimiz ekrandan o qədər hiss olunmaz, amma burada o qədər gözəl o abhava yaranıb ki. Çox sağ ol əzizim. Üçüncü bizim şahidimiz var, böyük yaradanımızdır. Allah bizim bu saat. Niyə? Yalçın da buradadır. Xayiş eləm onu unutma. Tez-tez o ara sıra müdaxilələr eləyir. Yalçın daha çox həyəcanlı. Ayrı mövzudur. Yalçın mütləq gələcək buna. Bu trend məsələlərinə ümumiyyətlə inanırsınız? Mən bunu az qala axır vaxtlar hamıdan soruşuram. Bu TikTokda trenddir, YouTubedadır. Bu göstəricidir. Yox. Bəs niyə orada milyonlarla baxış var? Bu kütləni manipulyasiya eləmək üslubudur. Kütləni manipulyasiya, səni məşğul eləyir. Səni də hətta nəinki məşğul, sən məcbur eləyir, elini şeyi təkrar eləyirsən. Bayaq nə dedim? Hərdən elə mahnı zümzüm eləyirəm. Özüm-özümə təəccüblənirəm. Bunun qəşəng qorunma yolları var. Aha, zəhmət olsun tövsiyələrinizi bölüşün. Mənim platformalarımda çıxdı hansısa moda həftəsi, valyutalara baxıram, xoşuma gəlir. Günün məzəlləsi, ay sağ ol. Sonra konsert mütləq çıxacaq, nə bilim, konsertlərdən kim var? Baxın, səhnə, podium, bu mənim ən sevdiyim. Yəni, eksplorda nə çıxırsa, mən onu bir-bir... Hədə nəyə baxırsınız, o qalır orada. Hə. Dediyim odur ki, marağım nədirsə, bəzən marağım deyil. Məsəl üçün, məndə eksplorda kitab, şeiriyyat, dualar, onlar çıxır. Sonra keçir bir başqa periodlar var da məndə. Tövsiyə edirsiniz ki, baxmayaq. Deyirəm ki, bir dənə o trenddə olan videoların birini də məndə görə bilməz. Siz səhnəyə gəldiyiniz obrazı biz heç vaxt unutmuruq. Çünki o çox böyük bir yenilik idi. Hələ də onu eləyə bilməyən adamlar var. Eləmək istəyib alındıra bilməyənlər var. Və yaxud da sadəcə siz eləmişsiniz deyə eləməyənlər var. Hə, bu o yaylıqlı Tünzalə Ağayeva, o fərqli obrazlı Tünzalə Ağayeva müəyyən bir vaxtdan sonra qəfil dəyişdi, daha cəsarətli, idman, nə bilim, biraz belə... Pilates, yoga... Ay, bu keçid dövrü nə vaxt oldu, nətər oldu ki, belə dəyişdiniz? Onu mən bəlkə də hesablamamışam. O özünü, yəqin ki, vaxtı gəlir. Həyatda hər şey dəyişir. Sən məncə razılaşarsan mənim. Heç nə stabil qalmır və mən stabil olan həyatda dəyərlər var. Onlar dəyişməməlidir, təbii ki. Amma sənət, səhnə bizim xüsusilə işimiz. Bəlkə də sən Türkan üçün bir obraz 10 illər belə səni rahat, yəni sən bəli. Burada məmnunsan. Bəli. Saçımın belə rəngində belə deyərsən ki, okey. Mən bu amma səhnədə sən mən 10 il eyni görsən, yox. Sən deyəcəksən ki, niyə bu artist öz üzərində çalışmır? Ən azı içindən belə bir sual keçəcək. Hələ bir onun pərəstişkarısansa, sən onun daha maraqlı olmasını istəyirsən. Bu bir şeyə bənzir, kinoya bənzir. Kinoda sıçramalar yoxdur, kinoda bir təlaşlar yoxdur, kulminasiya yoxdur, inkişaf yoxdur. Mən bunu çox normal sayıram. Yəni, bu rəqabətlə bağlı deyil qəti, ki, filan kəstər. Yox, mən heç vaxt... Mən özümü kiməsə oxşatsaydım, bayaq bir söz işlətdim. Onda mən olmuram axı. Mən olmuram. Yəni, mənə heç var elə gənclər ki, məsəl üçün, deyirlər ki, bax, flankəsin bir neçə il öncə oxuduğu bu mahnını oxu, obrazın biraz bənziyir, biraz onun qıvamında çıx, qoy, belə deyək, o ona uğur gətirir. O ona, bəlkə də, elə bir prodüserovniyə var, elə layihələr var ki, şuuraltı kiminsə zamanca tarixdə görmüş işi və hər hansı bir
artisti şuur altı təkrar etmək var. Buna da mən normal baxıram. Çünki, təbii məsəl üçün, hər hansı bir bəstəkarın tələbəsi birinci elə öz müəllimini oxşayacaq. Bu 7 notdur da. Hə də. Hara fırlatsa. Məsəl üçün, Rahmaninov müəllimi Çaykovskiyə çox bənziyib. Hmm. Əsərləri gəlib-gəlib-gəlib ta özünü tapana kimi. Hmm. Möhtəşəm bəstəkar olub, amma onun hər əsərində ətraf deyib ki, səhət bilinir ki, sən Çaykovskinin tələbəsisən. Bu normal bir şeydir. Rəşid Beybutov'a daimi qulaq asan tələbə istər-istəməz onun ruhundan ilhamlanır, onun sənətindən ilhamlanır. İstər-istəməz şuuraltı bir bənzərlik var. Bu yaxşı bir tərəfdir bənzərliyin. Amma biri var ki, artist düşünür ki, o belə elədi, mən ondan da daha eləyim. Yox. O, bax, mən o deyiləm. Mən gün başlayır, mən bilirəm ki, mənim axşam səhnə performansım var, filan səhnələrim var. Bugün mən necə bir imajda olmaq istəyirəm. Düzdür, imaj 7-24 dəyişə bilməz, tez-tez dəyişə bilməz, amma mən tez-tez dəyişən artistlərin deyəsən siyasına girirəm. Hə, son zamanlar yəni, lap. Tez-tez. O da yenə də səhnələrin intensifliyi. Bizə bunu yəqin, mənə şəxsən bunu vadar eləyir. Maraq var. Bəzən biraz da bəlkə də sosial medianın gündəmini saxlayırsan bunu ilə. Yəni, qoy mənim obrazım, imajım müzakirə olunsun. Mənim şəxsi həyatım qoy. Bu mənim xoşuma gəlir əslində. Sizin kimi o ilk pillələrdə olan xanımlar hər gün savaşdadılar. Siz də onlardan biri sizməmcəm. Mən girib baxıram, görüm Aygün Kazımova bugün nə geyindi? Müzalə bugün necə çıxdı? Artıq bir adətə Hə, röyə görən bu hansı obrazdadır? Bu mənə maraqlı gəlir. Gözəldir axı. Hər hansı bir artistin həvəsi bugün çoxdursa onu edəcək. Yorulubsa onu etməyəcək. Bəzən elə bilirsiniz yorğunluq çətin çoxdur. Deyil. Əlbəttə ki çətindir. Ayaqlaşmaq bugün. Əlbəttə ki ən çət və məsrəflidir. Bəli. Heç nə pulsuz başa gəlmir. Heç olub mu ürəyinizdən keçib, bu niyə mənim ağlıma gəlmədi, filan kəs geyindi, filan kəs elədi? Belə bir durumlarınız olub? Yox, amma şuur altı hamı tendensiyanı izləyir deyən, demək olar ki, hamı bənzər şeyləri istəyir. Çünki dalğanın içindəsən. Hamımız eyni rəng görmək istəyirik. Yəni, sən də o rəngə takıldın, mən də takıldım. Hamımız, məsəl üçün, bugün kariçnivi olmaq istəyir, şokolad rəng. Bir də baxırıq ki, o... Şokoladlar çox alıb. Bu deməkdir ki, biz bir-birimizdən aldıq onu. Biz eyni dalğanın içində getdiyimiz üçün eyni informasiyanı alırıq. Müşfiq müəllim də bayaq siz tanış elədiniz, yerli, dəyərli yazıçımız. Dedi bir soruş görsünüz Ailə xanımdan ki, bu səlis nitq, bu boyda söz bazası, bu hardan gəlir? Bu genetika mıdır, kitab mı eləyir bunu? Bu hardan alır bu qədər... Kəş mən o suala cavab verə bilərdim. Verəcəm və verə bilmədiyim tərəfləri deyəcəm. Bənzəməyi tam rahatlıqla deyə bilərəm ki, mən hər zaman anamın o elitarlığı, o estetika sevməyi, estetika anəmişə, yəni zöv qadını olub. Ondan görmüşəm. Deyirik, gözünü açıb nə görürsən, mən ondan çox şeylər, ondan kitab sevgisi görmüşəm. Səli söhbət eləməyi, danışmağı, fikir. O həmişə mənə diqqət eləyir ki... Mamadan gəlirmiş. Hə, mamadan gəlib və mənə həmin elə mama mənə deyir ki, var kitab oxuyan intellektli insanlar, var dünyaya doğulan. Sən doğulmusan. Sən deyir, heç, yəni iki kəlmə söz danışırdın, heç vaxt kəlmən uşaq kəlməsi olmayıb. Hmm. Baxın, yəni 6-7 yaşında, 8 yaşında uşaq nə qədər kitab oxuya bilər və ümumiyyətlə kitab oxumağın hələ hazırlığındadır. Həmişədir ağıllı olmusan. Yəni operaya qulaq asan. Yəqin ona görə həmişə deyirlər ki, Tünzalə Ağayevadan yaxşı deputat olardı. Mən özümü orada görmürəm, Türkan qurban olum. Mənim görsəz, məncə siz elə bir prinsipal xanımsınız ki, orada da olardı siz istəsəydiniz. Amma mən hesab eləyirəm ki, həmin o siyasi o plaşyatqa, ərazi, belə deyək, o meydan, belə deyək. Meydan hər yerdə var. Mənim üçün musiqi də siyasətdir, mənim üçün sənət də bir növ siyasətdir. Amma müsbətə yönü. Mən məsəl üçün nə sənəti, nə başqa sahələri tartışmaq üçün gəlmərəm. Hmm. Özümü sübut etmək üçün gəlmərəm. Fayda, cəmiyyət faydalansın, bir sosial layihənin içində olum. Mədəniyyət layihəsinin içində olun. Bax, bu barədə mən qoçaq adamam. İndən sonra da Allah sənə, mənə, hamımıza, bizi izləyənlərə güc-qüvvət versin. Biz istəklərimizi həyata keçirə bilək. Mənim Allahdan bir arzum var. Ömrüm nə qədərdirsə, faydalı olum. Başqa mənim istəyim yoxdur. O, yaxşı yaşamaqdır, zəngin olmaqdır, o gənc qalmaqdır, gözəl olmaqdır, sevilməkdir, sevməkdir. Bu, hansı insan arzusu deyil ki? Elə insan varmı ki, bunlar istəməsin? Bunu dilə gətirmirəm də, çünki bu hamımızın arzusudur. Mənim arzum təkcə onlarla yaşamaq deyil.
onların üstünde bir elə ilahi dəyərlər var. Faydalı olmaq. Məndən sonra biz bugün dəyərli insanlarımızı, bizimlə olmayan insanlarımızı, ailə üzvlərimizi ya da onların yaxşı əməllərini yadımıza salıb onlar üçün içimizdən dua oxuyuruq. Onları xatırlayırıq. Mən də, sən də, mən də biz də onlardan olaq. Biz elə yaşayaq ki, qəlblərdə gömlək. Qəlblərdə yaşayaq. Bunu Allah hər bir insana, hər bir quluna nəsib eləsin. Çox sağ ol ki, məni danışdırdın. Çox təşəkkür edirəm. Gəldiniz, ürəyinizi açdınız. Çox səmimi söhbətə görə sizə çox minnətdaram. Məncə super oldu. Bəli. Gözlədiyimizdən də. Yalçın müəllimə də söz vermədim. Bütün sözlər Yalçınındır. Ay, çox sağ ol. Çox sağ ol. Sənə uğurlar. Təşəkkür edirəm. Sən özün, özün o qədər dəyərlirsən və həyata baxışın odur. Ona görə də sən məncə qarşında heç vaxt dəyərsiz adam oturmayacaq. Ona görə sənə uğurlar arzuluyorum. Çox sağ ol, minnətdarım.